Bismillah, elhamdülillah, və salatu və selamu alə Rasulillah, əmmə ba'd. Sual verilir ki, namazın birinci rükətində Fatihədən sonra, məsələn, Bəqərənin axırını, ikinci rükətdə Bəqərənin əvvəlindən oxumaq olarmı? Buna tənkis deyilir. Surələrin və yaxud da ayələrin əksinə oxunması. Yəni, surələrin oxunmasında ixtilaf var, amma səhi olan odur ki, icazəlidir. İcazəlidir, çünki sahabələrdən biri namazda bir surə oxuyar və ardınca İxlası oxuyardı. Hər dəfə belə edər. Yəni, Peyğəmbər s.ə.v ona inkar etmədi. Və o ki, qaldı ayələrin əksinə oxunması, bu barədə məkruh olması barəsində icma var. Nə qədər ki, mənaya xələl gətirmir. Əgər mənaya xələl gətirərsə, onda haram olur. Çünki ayələrin tərtibatı təvqifidir. Təvqifi nədir? Yəni, Peyğəmbər s.ə.v-in göstərişi ilə olub, kiminsə ictihadı ilə yox və daha yaxın olan da budur və buna görə də ayələri əksinə oxumaq caiz deyildir. Şeyx Abbad Hafizahullah da bu barədə deyir ki, ayələrin əksinə oxunması barəsində deyir ki, caiz deyildir. Ləənnə qiraətəl ayət ləbuddə ən təkun alə tərtibə. Çünki ayələrin oxunması tərtibə uyğun olmalıdır. O ki, qaldı surələrin tənkis olunması isə və bu da şeyx buyurur ki, daha yaxşı olar ki, tərtiblə olunsun. Əgər olunmasa, oxunmasa tərtiblə, caizdir, icazəlidir. Doğrusunu Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu.